İyunun 24-də Kürdə batan gəncin meyidi tapılıb. Belə ki, Kürd çayının Neftçala rayonu Banşı qəsəbəsi ərazisindən keçən hissəsində çimərkən batan 25 yaşlı Rəhim Babayevin cansız bədəni sudan çıxarılıb. Onun meyidi müvafiq orqanlara təhvil verilib. Rəhim Babayev yaxşı üzgüçü olduğundan yaxınları ilk vaxtlarda onun boğulma ehtimalına inanmırdılar. Sonradan isə Kürün sahilində olan restoranın kamerası yoxlanıldıqda Rəhimin suda üzməsi onun çayın dərinliklərinə baş vurduğu məlum olub. Səhər-səhər havanın isti keçməyinə bərabər gəlib Kürdə çimib, sonradan qayıdıb gün ortaya yaxın gəlib həyətində yonca sahəsi var idi. Onu biçəndən sonra atasından icazə alıb ki, atacan icazə verginən gedim yenə də rahatlanım. Atası da deyib dəsmal götürgünən, özünə lazım olan ləvazimatı götürgünən ki, sudan çıxandan sonra qurulana biləsən. Bir bacının bir qardaşı idi. Həmin bu cavan gözəl idmançı idi. Həyatını itirən Rəhim Babayev doğulduğu Bankı qəsəbəsində dəfn edilib. Hadisə ilə bağlı araşdırmalar davam etdirilir.